vermədilər. Vəkil qanunsuzluq, haqsızlıq. Mən hakimlərdən qanunla, ədalətlə işləməklərini, bu işə baxmağını deyirdim. Amma əksinə, mən ana intihara cəhd eləyəcəm, intihar eləyəcəm. Mənim vəkilimi niyə uzaqlaşdırır? Nə səbəbə? Çalsın, maizə eləsin, mənim vəkilimi niyə uzaqlaşdırır? Sizin vəkiliniz kim idi? Mənim vəkilim Asif Allahverdiyevdir. Gətirib mənim vəkilimi nə vaxt uzaqlaşdırır? İstintaq başlayan vaxtı uşaq. Büyünləri deyib ki, sənin vəkilin uzaqlaşıb, Orxan Hacıyev, Allah belasını versin o ağır cinayətləri. Uzaqlaşdırıb səhər günü dövlət vəkilini aparıb qoyub ora. Mənim vəkilimi uzaqlaşdırıb, neçə vaxtı yazmadığım yer yoxdur demədiyim yer. Mənim vəkilimin səbəbini desin, niyə uzaqlaşdırıb? Niyə uzaqlaşdırıb, mənə səbəbini desin. Özünüzü də təqdim edin. Özüm Əzizov, o Məhbubə Allah verdi qızı. Oğlum Əzizov, Mahir Əzizov. Ümumiyyətlə, baş prokurorun qərarı da qanunsuzdur mənim kənarlaşdırılmağımla bağlı. İkinci bir məsələ ondan ibarət ki, hazırda məhkəməyə verilən cinayət işi başqadır. Yəni, mənim kənarlaşdırılım cinayət işindən ayrılmış cinayət işidir. Və məhkəmə burada məni qəbul etməməyə səlahiyyəti yox idi və görünür ki, məhkəmənin bunu etməsi yenə də o məqsədə xidmət edir ki, Yunus Səfərov müdafiəsiz qalsın. Hansı tədbirlər görəcəyik? Məhkəmənin hazırlıq iclasının qərarından şikayət verilməsi nəzərdə tutulmayıb, ancaq mən bununla bağlı yenə də Məhkəmə Hüquq Şurasına müraciət edəcəm. Təqsirləndirən Sərhani ağanın ölümü ilə bağlı mən prokurorluğun istənilən işlərin dövrdə araşdırma aparmışam. Səbəb onu gətirdim. Çox sağ olun.